Hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri. Növbəti video izahımızda hər birinizi xoş gördük. Yenə mənim həmişə olduğu kimi ənənəyə sadiq qalaraq Sevinc İntiqam qızı. Bugün də 1-ci sinif Azərbaycan dili dərsliyinin 1-ci hissəsində yer alan növbəti səhifənin və növbəti mövzu tapşırıqların izahı üçün qarşınızdayım. Açırıq 1-ci sinif dərsliyimizi və bugünkü mövzumuz bizim dərsliyimizin 13-cü səhifəsində yer alan mövzu və mövzu ilə bağlı olan tapşırıqlardan ibarətdir. Deməli belə dostlar, bugün 3-cü tapşırıqla, 3-cü tapşırığın A, B, C və C variantı ilə tanış olacaq, onları həll edəcəyik, tapşırıqları yerinə yetirəcəyik. Eyni zamanda səhifənin sağ sütununda yerləşən hərflərlə, sünxət yazısı ilə də birlikdə müzakirə edib, öyrənib, inşallah ki, mövzumuzu yekunlaşdıracaq. Üçüncü tapşırığın A variantından başlayaq. Başlamamışdan öncə onu diqqətinizə çatdırım ki, bugün biz L hərfinin, yəni L səsinin yazılışı və hərflərlə, digər hərflərlə birləşməsini öyrənəcəyik. Hərfi öyrənməmişdən əvvəl nəzər salaq yuxarıdakı cədvələ. Yuxarıdakı cədvəldə bizi yeni hərflərlə tanış edir kitabımız. Hərflərin böyük və kiçik formaları ilə birazdan tanış olacaq. Verilən ilk hərif və ikinci hərif sait səslərdir dostlar. Digər 5 hərif isə samitdir. Və biz ənənəyə sadiq qalaraq hər dərs 7-8 hərfləri bu şəkildə təkrarlamış olacaq. İlk hərfimiz U hərfidir, U saiddir. U hərfinin adı və səsi U deyilir və U adlanır. Böyük U, kiçik U deyə biz bunları ölçülərinə görə fərqləndiririk. İkinci hərfimiz Ü hərfidir dostlar. Ü hərfi saiddir. Yazılışı, daha doğrusu hərfin adı və hərfin səsi Ü deyə adlanır və tələffüz olunur. Böyük Ü və kiçik Ü hərfidir. Üçüncü hərfimiz V hərfidir dostlar. V hərfi samitdir. V hərfin adıdır. Hərfin səsi isə V səsidir. Böyük V, kiçik V və yaxud da ki, böyük V, kiçik V. Keçdik növbəti hərfimizə. Növbəti hərfimiz Y hərfidir dostlar. Bəli, bəli, bu hərfin adı Y adlanır. Böyük Y və kiçik Y. Yazılışlarını irəliyən dərslərimizdə mütləq sizə ayrı-ayrılıqda izah edəcəyim. Növbəti hərfimiz J hərfidir dostlar. J hərfi samitdir. J hərfinin adı, bu hərfin adı, bu işarənin adı, bu hərfin işarəsidir. Çünki eyni zamanda hərfin işarəsi ilə yanaşı hərfin adı və hərfin çıxardığı səs var. Bu işarədə olan hərfin adına biz J deyəcəyik. Böyük J, kiçik J hərfi. Bundan əlavə, J hərfi səslənərkən J səsi ilə ifadə olunur. Keçirik növbəti hərfimizə. Növbəti hərfimiz G hərfidir. Bəli, bu yazılış işarəsi G hərfi adlanır. Böyük G, kiçik G. Və bu hərf G səsi deyə tələffüz olunur. Sonuncu hərfimiz G hərfidir. Gördüyünüz kimi G hərfinə çox bənzəyir, sadəcə yuxarısında bir kiçik hərf elementi əlavəsi var və hərfin səsləri də fərqlidir. Bu hərf G hərfi adlandırır, böyük G, kiçik G və səsi isə G deyə tələffüz olunur. G hərfi ilə G hərfi yazılışda çox bənzəsə də, sadəcə kiçik işarə fərqi olsa da, hərflərin səsləniş formaları tamamilə fərqlidir. J, daha doğrusu biri G, digəri isə G deyə tələffüz olunur. G və G deyə tələffüz olunan iki müxtəlif hərflərdir. Onu da diqqətinizə çatdırım, tapşırıqlarda qarşınıza çıxacaq dostlar. G hərfi ilə Azərbaycan əlifbasında sözlər başlayır. Yəni G səsi ilə əlifbamızdan yaranan Azərbaycan dilində istifadə olunan çoxlu sayda sözlər var. Amma G səsi ilə, G səsi ilə, yəni G hərfi ilə Azərbaycan dilində qətiyyən və qətiyyən heç bir söz başlamır dostlar. Bugün o bilgini də öyrənmiş olduq ki, dostlar, Azərbaycan əlifbasında bəzi hərflər var ki, həmin hərflərlə sözlər başlamır. Heç bir həmin səsdən ibarət, həmin hərfdən ibarət bir söz olmur.
daha doğrusu hərfin içində var həmin, sözün içində həmin hərflər var, amma söz heç bir zaman bu səslə, bu hərflə başlamır. Onlardan biri də G səsidir dostlar. Yəni hazırda ekranda gördüyünüz xanada sonuncu da sırada verilmiş hərflə Azərbaycan dilində söz başlamır. Tapşırıqlarla davam edirik. Üçüncü tapşırığın A bəndinə baxırıq. Şəkildəki varlıqların adlarını deyin, seçilmiş hərfləri səsləndirin. Şəkildəki sözlərin, varlığın birinin adı ulduzdur. Ulduz bildiyiniz kimi səmada, gecə saatlarında parlayan kiçik işıqlardır. Ulduz sözündə seçilmiş səs, seçilmiş hərf U hərfidir. Hərfin adı U, çıxardığı səs isə yenə U səsidir. Digər varlığın adı ütüdür dostlar. Ütü sözü Ü hərfi ilə başlayır. Seçilmiş hərfi Ü hərfidir. Hərfin adı Ü, çıxartdığı səs yenə Ü səsidir dostlar. Üçüncü varlığımızın adı vedrə. Vedrə içərisində, bunu demədim sizə, ütü paltarlarımız yuyulub qurulduqdan sonra onları hamar hala gətirmək üçün, qırışlarını açmaq üçün istifadə etdiyimiz elektrikli adətdir. Digəri isə vedrədir. Vedrə V hərfi ilə, yəni V səsi ilə başlayır. Vedrəni nə kimi istifadə edirik? İçərisində su daşımaq üçün, müəyyən tullantılara atmaq üçün vedrədən istifadə olunur. Vedrə sözü V hərfi ilə, yəni V səsi ilə başlayır. Gördüyünüz kimi seçilmiş hərf də V, V hərfi, yəni V səsidir. Növbəti varlığımız yumurtadır. Yumurta sözü Y hərfi ilə başlayır. Yumurta nədir? Yumurta toyuğun məhsuludur. İstehsal etdiyi bir məhsuldur ki, bizim qida rasionumuza daxil olur. Yumurtadan çoxlu qida məhsulları hazırlanır dostlar. Yumurta sözü Y hərfi ilə başlayır. Səsimiz Y səsidir. Seçilmiş hərf də Y hərfi, yəni Y səsidir dostlar. Keçdik növbəti sözümüzə. Növbəti sözümüz jiletdir. Jilet geyim ləvazimatıdır, geyim növüdür. Yəni bizim üst geyimimizdir. Jilet sözü, jilet nədir? Qabağı düyməli, qarşı tərəfi düyməli, qolu qısa formada üst geyimimizin üstündən geyindiyimiz, köynəklərimizin üzərindən geyindiyimiz bir geyim vasitəsidir. Jilet sözü J hərfi ilə başlayır. Dostlar, J hərfinin yazıda ifadəsi bu şəkildədir. İşarəsi yəni bu şəkildədir. J hərfinin səsi isə J səsidir. Növbəti varlığımız günəşdir. Günəş nədir? Yeni gün başlayarkən səmada doğan bir göy cismidir. Günəş olduqca isti, yer kürəsini isidən, çoxlu şüalar yayan göy cismidir. Cismidir və günəş sözü gördüyünüz kimi G hərfi ilə başlayır. G hərfinin yazıdakı işarəsi bu şəkildədir. Çap formada G hərfi bu şəkildə işarə olunur. Hərfin səsi isə G səsidir. Digər sözümüz qoğal. Qoğal şirniyyat növüdür. Bilirsiniz, undan hazırlanmış və Novruz bayramlarında süfrələrin bəzəyi olan şirniyyatlardan biridir. Diqqət etsəniz görərsiniz ki, digər hərflərdən, digər sözlərdən hamısının ilk hərfini bizim keçdiyimiz hərflər sırasına daxil edərək veriblər. Amma bir dənə qoğal sözündə R səs hərfi gördüyünüz kimi sözün əvvəlində yox, ortasında gəlib. Ona görə ki, az əvvəldə dediyim kimi R hərfi ilə, yəni dolayısıyla R səsi ilə Azərbaycan əlifbasında, Azərbaycan dilində heç bir söz yazılmır. Heç bir söz G səsi ilə, G hərfi ilə başlamır dostlar. Bu qoğaldır. Burada G səsi, yəni G səsi, G hərfi sözün ortasında gəlir. Seçilmiş hərf də G hərfidir dostlar. Birinci tapşırığı bu şəkildə yekunlaşdırıb keçirik ikinci tapşırığa. Deyir ki, verilmiş hərflərlə başlayan sözlər deyin. Hansı hərflərlə başlayan sözləri tapa bilmədiniz? Burada A, G, N, Ş, Ə və I hərfləri verib. Öncəliklə onu diqqətinizə çatdırım ki, mövzunun videonun əvvəlində də dediyim kimi, Azərbaycan əlifbasında sadəcə iki hərf var ki, həmin hərflə heç bir halda söz başlamır. Bu hərflərdən biri G hərfi, yəni G səsidir, digəri
I hərfi, yəni I səsidir. Bu iki hərf və səslə heç bir zaman Azərbaycan dilində söz tapa bilməzsiniz. Yəni bu hərflərlə söz başlanır. A hərfi ilə tapa bilərik. Ana, ağac, albom, alma. N hərfi ilə də tapa bilərik. Nağıl, nənə, nabat. Ş hərfi ilə də tapa bilərik. Şəlalə, şəms, şam. Bunlar hamısı ş səsi ilə başlayır. Ə hərfi ilə də söz tapa bilərik. Ələk, əzəl, ənənə, əzəmət, əli. Bunlar hamısı ə hərfi ilə başlayan, ə səsi ilə başlayan sözlərdir. Gördüyünüz kimi, sıralamada verilən hərflərin içərisində sadəcə ikisi ilə başlayan söz tapmadıq. Bu, G hərfi və I hərfidir. Yəni, G səsi və I səsi. Tapşırığımızın B variantını da yekunlaşdırdıq. Keçirik tapşırığımızın C variantına. Deyir ki, şəkildəki varlıqların adlarını tələffüz edin. İlk səsə uyğun hərfi göstərin. Birinci şəkildə verilibdir göz. G və G səslərini yazıb. Yəni, G və G hərflərini qeyd edib. Digəri üzümdür. U və Ü hərflərini qeyd edib. Digəri yarpaqdır. V, Y və Y hərflərini burada yazıbdır. Baxaq dostlar, tələffüzə diqqət edirik. Göz deyəndə ilk eşitdiyiniz səs hansı səs olur? Təbii ki, bu səsin G səsi olduğunu biləcəksiniz. Söz G səsi ilə başlayır. G hərfi ilə başlayır. Biz buna göz deyirik. Göz demirik. Dolayısıyla G hərfində də başlayan söz Azərbaycan əlifbasında yoxdur. O zaman tələffüz zamanı uyğun gələn hərfin G olduğunu işarə edə bilərik. Digəri, üzüm. Üzüm deyə tələffüz edirik. Diqqət etdinizsə, mən tələffüz edərkən Ü səsini birinci işlətdim. Üzüm. Bu zaman söz Ü səsi ilə başlayır. Mən ona üzüm dedim. Üzüm demədim. Deməli, bu sözdə Ü hərfi ilə başlayır. Digər şəkil, digər varlıq yarpaqdır. Nədir? Yarpaq sözü hansı hərflə başlayır, hansı səslə başlayır? Gəlin tələffüz edək. Bu tapşırığımız tamamilə tələffüz üzərində qurulmuş tapşırıqdır, dostlar. Yarpaq. Gördüyünüz kimi, ilk tələffüz etdiyim, eşitdiyiniz kimi ilk tələffüz etdiyim səs Y səsi oldu. Dolayısıyla mən Y səsini işarə edirəm. Yəni, mən yarpaq dedim, varpaq demədim. Ona görə də yarpaq sözü Y səsi ilə başladığı üçün mən Y səsini haşiyəyə aldım. Keçirik Ç variantına, sözləri oxuyun deyir, bizdən soruşur. Dağ, yağ, bağ, gavalı, gavalı, güneş, güneş, ay gün, ay gün, jalə, jalə, jilet, jilet, qaraj, qaraj, ütü, ütü, tülkü, tülkü, zürafə, zürafə, yuva, yuva, qurbağa, qurbağa, qarğıdalı, qarğıdalı. Bu sözləri də oxuduqdan sonra keçirik hüsnü xətt bölməmizə. Hüsnü xətt bölməmizdə biz bugün sizlə yeni bir hərflə tanış olacaq. Yazılmışını və deyilişini öyrənəcəyik eyni zamanda. Yazılışı ilə əlavə digər hərflərlə yazı zamanı necə birləşməli olduğunu öyrənəcəyik. Hərfimiz L hərfidir, dostlar. L hərfi əlifbamızda L səsi ilə ifadə olunur. Gəlin, L hərfini birinci sinif dəftəri çəkirmiş kimi çəkib yazmağa başlayaq. L hərfinin böyüyü. Gördüyünüz kimi, dəftərimizin yuxarı xəttinin biraz orta hissəsindən, nisbətən orta hissəsindən mən biraz yaxınlaşdırıram kameranı. Kameranı yaxınlaşdırıram və davam edirik dostlar.
kimi, yuxarı xəttin biraz aşağı hissəsindən bir dənə nöqtə təyin elədim özümə. Baxın, burada da göstərildiyi kimi bir nöqtə təyin etdim. Həmin nöqtədən yuxarı xəttə mailli bir xətt çəkirəm, biraz mailli. Və həmin xətti tam aşağıya doğru mailli formada indirirəm. Və buradan fırlanıb qayıdıram. Bu bizim L hərfimiz oldu. L hərfi başladı bu nöqtədən. Davam etdik bu formada. Və ox işarəsinin istiqaməti ilə davam edirik aşağıya. Daha sonra buradan fırlanırıq. Fırlandıqdan sonra qayıdıb bu nöqtədə dayanırıq dostlar. Böyük L-ni bu şəkildə yazırıq. Mailliyə də diqqət etməyinizi sizdən xahiş edirəm. Keçirik kiçik L hərfinə. Kiçik L hərfi üçün kiçik xəttin biraz daha yaxın hissəsindən bir dənə əyri və mailli bir xətt götürürəm. Baxın, diqqət edin. Fırlanırıq və qayıdırıq, düşürük. Düşəndən sonra aşağıdakı xəttə deyil, çevriləcək dostlar. Bu da bizim kiçik L hərfimizdir, yəni L səsi. Buradan başladıq. Bu hissə istiqamətdə davam etdik. Fırlandıq, düşdük, yenidən fırlandıq və bu nöqtədə dayandıq. Bu oldu bizim L hərfimiz. L hərfi samitdir, hərfin adı L, hərfin səsi L səsidir dostlar və yazılışı da sizə göstərdiyim qaydadadır. Əgər L hərfini yazmaqda çətinlik çəkəcəksinizsə, daha çox tapşırığa ehtiyacınız olacaqsa, o zaman sizə yenə bizim Yuvam Nəşriyyatının vəsaiti olan Ana Dilim və Ətraf Aləmi vəsaitini tövsiyə edirəm ki, həmin vəsaitdən istifadə edərək bir çox sözlərin, hərflərlə bağlı söz birləşmələrinin yazılışını öyrənəcəksiniz. Mağazalardan, məktəbli mağazalarından və kitab evlərindən ala bilərsiniz dostlar. L hərfinə aid çoxlu geniş məlumat yer almaqdadır. Diqqət etsəniz, L hərfinin yazılışı, oxusu və L hərfinə aid olan hüsnü xətt səhifəsi, L hərfinə aid ətraf aləmi ilə tanışlıq mövzusu da burada yer almaqdadır. Vəsaiti kitab evlərindən və məktəbli mağazalarından əldə edə bilərsiniz. L hərfinin yazılışını öyrəndik. İndi də gəlin L hərfinin cümlə sözün əvvəlində, ortasında və sonunda gəldiyi təqdirdə biz onları digər hərflərlə necə birləşdirəcəyik? Bunu öyrənək dostlar. Sadə bir söz götürürük. Burada limon yazılıb L hərfini başladırıq. L-ni qalxdıq. L. Baxın, dayanmıram. Qalxıb İ hərfini yazıram. M hərfini ona birləşdirirəm. Dayanmadan bu şəkildə davam edib limon deyə qeyd edirəm. Gördünüzmü? L hərfi sağdan İ hərfinə birləşdi. Böyük L hərfi yenə birləşəcək. İndi gəlin böyük L hərfinə aid sözü yazaq biz. Mənim xətlərim natarazdır. Ona görə ki, dəftərdə yazmıram dostlar. Böyük L hərfini başladırıq. Düşürük. Çatandan sonra fırlanırıq, gedirik. Və burada böyük L hərfinin sağ tərəfindən gördüyünüz kimi çıxıntısı, quyruğu deyək, hərf elementinin hissəsi deyək olduğuna görə biz burada Ə hərfini ayrı yazmırıq. Xatırlayırsınızsa, A və N, Ə hərflərini öyrədəndə sizə demişdik ki, hərfin sağ tərəfindən hərf elementinin çıxıntısı və yaxud da sadə bir dildə desək, quyruğu olarsa, o zaman özündən sonra gələn hərfə birləşəcək. Əgər çıxıntı və quyruğu yoxdursa, o zaman sağ tərəfdən özündən sonra gələn digər hərflərin heç birinə birləşməyəcək. Burada çıxıntı olduğuna görə, mən Ə hərfini kənarda yazmayacağım. Elə bu hərf elementinin bu hissəsindən qalxıb, Ə hərfini burada qeyd edəcəm dostlar və digər ardıcılığı da bu şəkildə davam etdirəcəyim. Gördüyünüz kimi bu qaydada ləman sözünü də yazmış olduq. Burada xəttə olduğuna görə həmin xəttəyi Ə hərfinə də birbaşa birləşdirdik. Yerim olmadığı üçün yuxarı hissəyə keçəcəm. İndi biz sözün ortasında L hərfi gələrsə necə birləşdirəcəyik, onu öyrənəcəyik dostlar. Alça sözünü yazıram. Al. Gördünüz mü? Birləşdirdim. Baxın, təzdən yazaq. Yenidən cəhd edirik yazmağa. Baxın. A qalxdı. Y
getdik. Yuxarı xəttə dəydik, qayıtdıq və fırlandıq. Və digərini də bura birləşdirəcəyik. Ç və A. Bu qayda ilə alça sözünü də yazmış olduq dostlar. Gördüyünüz kimi, sözün ortasında da gələndə sağdan və soldan digər hərflər mütləq birləşməlidir dostlar. Beləliklə, biz bugün dərsliyimizin 13-cü səhifəsində yer alan yeni mövzuları, yeni tapşırıqları birlikdə işlədik və yeni hərfləri öyrəndik, sinxal yazı formasını öyrəndik dostlar. Növbəti videomuzda da dərsliyimizin 13-cü səhifəsində, 14-cü səhifəsində daha doğrusu yer alan tapşırıqları sizlər üçün izah edəcəm. Növbəti videomuzda görüşmək diləyilə özünüzdə müğayyət olun. Hələlik!